Rus dili bilənə iş var yoldaşlar, rus dili bilənə iş var. Mən sizə bir sıra vakansiyalardan bəhs etmək istəyirəm. Amma bu o demək deyil ki, yəni rus dili bilənlər üçün olan vakansiyalar el ancaq bu videoda paylaşılanlardır. Xeyr, bunları bəzi özəlliklərinə görə, detallarına görə seçib paylaşıram. Yəni ancaq bu vakansiyadan, bu videoda olanlardan ibarət deyil. Yəni o cür düşüncəyə qərq olmayın. Məsəl üçün, çağrı mərkəzində operator vakansiyası var. Əsas məsələ Azərbaycan və rus dillərinin sərbəst bilin, sələsinin tipi yüksək ünsiyyət bacarmış olsun. Varsa, Nur Collection-a CV-nizi göndərə bilərsiniz. CV-niz yoxsa onunla da bağlı əlaqə vasitəsilə yaza bilərsiniz. Misal üçün, Contact.com-da da var. İraqlıların həlli üzrə inzibatçı işi var. Əsas tələblərdən biri budur ki, səlis Azərbaycan və rus dili bilginiz olsun, ailə təhsilli olasınız, ofis proqramlarında işləmə bacarınız olsun, müştərilərlə ünsiyyət qurma bacarınız olsun. 5 günlük iş rejimine malikdir. Bundan əlavə çağrı mərkəzi üzrə mütəxəssis işi hava limanında da var yoldaşlar. Heydərli Beynəlxalq Hava Limanındadır. 1100 manat verir. 2 növbəlidir. Xanım olmalısınız, heç olmasa orta təhsilli olmalısınız və sahə üzrə 1 ildə iş təcrübəniz olmalıdır. Rus və ingilis dillərinin danışıq səviyyəsində, B1 səviyyəsindən azı bilməlisiniz. Kompüterdə çevik işləmə bacarınız olmalıdır. Ofis proqramlarını bilməlisiniz, heç olmasa Word, Excel. Bundan əvvəl mən daha çox bunu tövsiyə edirəm. Bələdçi iş var, Small Tower Company-də. Burada rus və ingilis dilini yüksək səviyyədə bilməlisiniz. Yəni, hər iki dilə yanında təkcə rus dilini bilmək yetərli deyil. 900 manatdır yoldaşlar. Bu, rəsmi müqavilə bağlanılır sizdən. Təcrübə də tələb olunmur. Gözəl özəlliklərindən biri budur. Çünki təcrübə proqramı da ola bilsin, sizə keçsinlər. Ola bilər. Sonra satış koordinatoru işi var. Soul Mind Psixologiya mərkəzindədir yoldaşlar bu iş. İş qrafiki biraz fərqlidir. Belə ki, 6 günlük işdir. Burada 2 dənə variant var. Günorta 2-dən axşam 7-yə qədər, səhər 10-dan günorta 3-ə qədər. Burada sabit maaş da var, satış bonusu da var. Burada iş 4 saatlıqdır deyən yoldaşlar, daha doğrusu 5 saatlıq iş olduğuna görə əmək haqqısı zəifdir. 200-500 manat aralığında dəyişir. Yəqin ki, bu 200 manat yoldaşlar, mən sizə izah edeyim. Yəqin ki, bu 200 manat sabit maaşdır, çünki 5 saatlıq işdir. Ya part-time'dır. O 300 manatda yəqin ki, satış bonusları olaraq deyir ki, qazana bilərsiniz. Ortalama olaraq. Belə variantlar var. Bundan əlavə, mən sizə başqa işlərdən də bəhs etmək istəyirəm. Aktyor, aktrisa, reception, operator işi var Portal Games-də. Bunlardan, misal üçün, aktyor, aktrisada deyil də, reception və operatorda rus dili tələb edir sizdən. Və qeyd edim ki, bunların heç birində təcrübə tələb olunmur. Bütün namizədlər çünki işə başlamasından əvvəl staj və təlim keçirilir. Bundan əvvəl çağrı mərkəzi üzrə mütəxəssis işi var idi. Bayaqları dedim sizə 1100 manatlıq. Onun əmək haqqısı yoldaşlar gross olaraqdır. Bu nə deməkdir? Yəni bu o deməkdir ki, yəni əlinizə çatan pul 1100 manat olmur ha. Bu ola bilsin 1000 manat oldu. 1000 manat da olacağını düşünmürəm. 900 manat civarında olacaq böyük ehtimal sizə. Və qeyd edim ki, o 2 növbəli bir iş idi. Xəbəriniz olsun yoldaşlar. Ümumiyyətlə, xarici dil bilənlər üçün kifayət qədər işlər var. Misal üçün, online iş də var. Amma yəni ingilis dilini bilənlər üçün. Misal üçün, nəzarətçi işi var yoldaşlar. Flying Baku'da. Bu da rus və ingilis dilini bilməyi tələb edir. Ünsiyyət səviyyəsində. 23-35 yaşlı olmalısınız. Səliqəli xarici görünüşünüz olmalıdır. Heydərli Beynəlxalq Aeroportundadır bu da. Bu işlərdə müraciət dəstək istəyir və yaxud da digər işlərdən də tanış olmaq istəyir. Ümumiyyətlə, iştirak müraciətini çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsilə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi kanalda qeyd olunur. Siz bu videonu harada görsə, orada kanala daxil olun. Kanala daxil oldukdan sonra diqqət eləsəz, profildə əlaqə vasitəsi var. Əlaqə vasitəsini görməyə bacarmayanlar elə həmin bu videonun altında şərh yerində, rəy yerində, komment yerində əlaqə vasitəsini yazıb soruşa bilərlər.